Oğlumun intiqamı alındı, qanı yerdə qalmadı. Bu sözləri Mübariz İbrahimovun atası qeyd edib. Xəbər verdiyimiz kimi Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun 2010-cu il iyunun 18-də tək başına döyüşərək xeyli sayda düşmən qüvvəsini məhv etdiyi postda Azərbaycan bayrağı sancılıb. Bu münasibətlə milli qəhrəmanın atası Ağakərim İbrahimov bildirib ki, bu qələbə münasibətilə bütün Azərbaycan xalqını təbrik edirəm. Ordumuzu, əskərlərimizi və zabitlərimizi, xalqımızı sevən hər kəsi təbrik edirəm. İlk gündən demişdim ki, Mübariz artıq xalqındır. İndi bütün yeni nəsil onu yaşadır. Bir məsəl var, haqq incilər amma üzülməz. Ordumuz müqəddəs olduğu kimi əskərləri də müqəddəsdir. Onlar tarix yazan ordunun tərkibindədir. Allahdan bütün əskərlərimizə can sağlığı və güc-qüvvət arzu edirəm. Mübarizin intiqamının alınmasını gözləyirdim və bugün o xəbəri aldım.